Hər vaxtınız xeyir olsun, İslamın səsinin dəyərli izləyiciləri. İslamın səsinin efirində həftəli icma layihəsi ilə qarşınızdayım. Keçid alaq, həftə ərzində baş verən ən mühüm xəbər başlıqlarına. Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri Münhendə görüşə bilər. İran İslam İnqilabının 40-cı il dönümü ölkədə böyük təntənə ilə qeyd edilir. Trump ABŞ-ı Əfqanistandan çıxaracaq şərti açıqlayıb. Cəbhədə erməni təxribatı davam edib. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində həftə ərzində atəşkəs rejimini pozub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə düşmən zalib atəşi ilə susdurulub, itki olmayıb. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Münhendə görüşə bilər. Ermənistan Xarici İşlər Naziri Zöhrab Mnatsakyan fevralda Münhendə keçiriləcək təhlükəsizliklə bağlı beynəlxalq konfransda Azərbaycanlı həmkarı Elmar Məmmədyarovla görüşünü istisna etməyib. İslamın səsi xəbər verir ki, bununla bağlı RIA Novosti agentliyi məlumat yayıb. Mnatsakyan bildirib ki, heç nə istisna etmək olmaz. Ənənəyə görə görüşlə bağlı razılıq əldə edilsə, bu əvvəlcədən açıqlanacaq. İran İslam İnqilabının 40-cı il dönümünü qeyd edir. İslam İnqilabının banisi Ayətullah Ruhullah Musəvi Xomeyni 14 il sürgündən sonra vətəni İrana geri döndü. 1979-cu il yanvarın son günü İran tarixi üçün çox fərqli hadisələrlə yadda qaldı. Belə ki, İmam Xomeynini 3 milyondan artıq insan qarşıladı və o Behişti Zəhra adlanan yerdə tarixi çıxışını etdi. Bununla da İmam Xomeyni şah rejiminin süqut etdiyini bildirdi. Qeyd edək ki, İran İslam İnqilabının 40-cı il dönümü ölkədə böyük təntənə ilə qeyd olunur. Davam edirik. Bu ilin ilk günündə Azərbaycanda 369 uşaq dünyaya göz açıb. Bu barədə məlumat Ədliyyə Nazirliyi tərəfindən açıqlanıb. Nazirlikdən trendin sorğusuna cavab olaraq bildirilib ki, 2019-cu il yanvarın 1-də Respublika üzrə 369 nəfər dünyaya gəlib. Onların 205-i oğlan, 164-ü isə qız olub. Bir vaxtlar ictimai nəqliyyatda və yaşa obyektlərində kimə rast gəlirdiksə, əlində mütləq qəzet oxuduğunu görürdük. Hətta qəzet oxumayan insanlar ictimai qınağa tuş gəlirdilər desək, heç də yanılmadık. İndi isə onlayn medianın inkişafı çap mediasının sıradan çıxmasına səbəb olub. Artıq Azərbaycanda 20-yə yaxın qəzet fəaliyyətini dayandırıb. Azərbaycan Respublikasının Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu qəzetlərin maliyyələşdirilməsinə dair tələbləri dəyişib. İslamın səsi xəbər verir ki, tələblərə əsasən son 3 ildə müntəzəm gündəliyi nəşr olunan müsabiqə elan edilən gündən səhifələrinin sayı 16-dan, tirajı 5000 nüsxədən az olmayan, hər buraxılışdan ən azı 2000 nüsxəsi satılan və ya abunə yolu ilə yayılan ictimai siyasi qəzetlər kütləvi informasiya vasitələrinin dövlət dəstəyi fondu tərəfindən maliyyələşdiriləcək. Şərq, Ədalət, Unikal, Politra, Paralel, Azad Azərbaycan, Həftə içi, Bizim Yol, Olaylar, 3. Oxuməni, Hürriyyət, Reyting, Hərbi, An, Türkistan, İqtisadiyyat və Mövqe qəzetləri isə tələblərə cavab verməyən və dövlət tərəfindən maliyyələşdirilməyən mətbu orqanları sırasına daxil olub. Bizim Yol qəzetinin baş redaktoru, əməkdar jurnalist Bahəddin Həziyev öncə qəzetin həftədə bir dəfə çıxa biləcəyini qeyd etsə də, sonra qəzetin çap versiyasının tamamilə bağlandığını, yalnız onlayn versiyada fəaliyyət göstərəcəyini söyləyib. Ədalət qəzetinin baş redaktoru Aqil Albaz isə qəzetin öz hesabına fəaliyyətini davam etdirəcəyini bildirib. Şərq qəzetinin gələcək taliyi isə hələlik naməlumdur. Davam edirik. Ötən il Azərbaycanda 10 min nəfərin cəzası başa çatıb. Ədliyyə Nazirliyindən verilən məlumata görə yerli probasiya qurumlarının qeydiyyatında olan məhkumların təxminən yarısı 10.182 nəfər ötən il cəza müddətinin başa çatması təyin olunmuş cəzanın tam icra olunması ilə əlaqədar və ya qanunla müəyyən edilmiş digər əsaslarla qeydiyyatdan çıxarılıb. Cəzanın icrasından boyun qaçıran 527 məhkumun cəzası məhkəmələr tərəfindən digər cəzan olub. O cümlədən 46 nəfərin cəzası azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilib. Həftəli icma layihəsi davam edir.
Böyüklərimiz su aydınlıqdır desələr də, bəzən bu inci saflıq insanı heç də aydınlığa çıxarmır. Elə Masazır qəsəbəsinin sakinləri də belə demək mümkünsə, suyun çoxluğundan şikayət edirlər. Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş 2 yaşayış kompleksinin yaxınlığında su borusunun partlaması ətrafın suya qərq olması ilə nəticələnib və sakinlərin narazılığına səbəb olub. Lakin Azərsu Asıq Tiblis Həmdar Cəmiyyəti həmin ərazidə su borusunun partlamadığını açıqlayıb. Qurumdan bildirilib ki, ərazidən keçən magistral xətlər boşaldılan zaman yüksək təzyiq səbəbindən ətrafa su axıntısı olub. Stat, 2 gündür ərazinin bu vəziyyətdə olması əsassız məlumatdır. Hadisə baş verən andan etibarən Azərsu Asıq Tiblis Həmdar Cəmiyyətinin əməkdaşları əraziyə cəlb edilib. Qısa müddətdə ərazidə problem aradan qaldırılıb. Masazır qəsəbəsi Qurtuluş 2 yaşayış kompleksində heç bir problem qalmayıb. Statın sonu. Ötən il Azərbaycanda qidadan zəhərlənənlərin sayı açıqlanıb. Ötən il iyul-dekabr ayları ərzində qida təhlükəsizliyi sahəsində həyata keçirilən nəzarət tədbirləri nəticəsində plandan kənar 148 yoxlama keçirilib. İslamın səsinin məlumatına görə bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli ötən ilin yekunlarına həsr olunan mətbuat konfransında deyib. O bildirib ki, 6 ay ərzində sanitar gigiyena ekspertiza zamanı 93 inzibati tənbih qərarı qəbul edilib. Eyni zamanda 25 zərərsizləşdirmə tədbirlərinə qərar verilib. Həmçinin qida zəhərlənməsi ilə bağlı 168 müraciət qeydə alınıb. Bunun da 77-si öz təsdiqini tapıb. Nəticədə 187 nəfər zəhərlənməyə məruz qalıb. Botulizm zəhərlənməsi hadisəsi 14 olub ki, bundan da bir nəfər dünyasını dəyişib. Ötən həftə dünyanın mənzərəsi də bir-birindən maraqlı xəbərlərlə yadda qalıb. ABŞ prezidenti Donald Trump qoşunlarını yalnız bu şərtlə Əfqanistandan çıxaracağını açıqlayıb. ABŞ prezidenti Donald Trump Əfqanistanla bağlı verdiyi açıqlamada Talibanla bəzi məsələlərdə ortaq mövqeyə gəldiklərini deyib və bildirib ki, ABŞ qüvvələri Talibanla tam razılaşmalar əldə etdikdən sonra bu ölkəni tərk edəcəklər. Trump bildirib ki, ABŞ nümayəndələri ilə Taliban tərəfi arasında danışıqlar gedir. Aclıq, səfalət və insan qətilləri ilə dünyanın diqqətini özünə çəkən, lakin heç bir yardım göstərilməyən Yəməndə bu günə qədər 6700-dən çox uşaq qətlə yetirilib. ABŞ-ın dəstəyi ilə Səudiyyə və Birləşmiş Ərəb Əmirliklərinin Yəmənə etdiyi təcavüz nəticəsində indiyə qədər öldürülən və yaralanan uşaqların sayı 6700-ə çatıb. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun çərşənbə günü verdiyi hesabatda bildirilib ki, 2015-ci ildən bəri davam edən təcavüz nəticəsində Yəməndə 6700-dən çox uşaq öldürülüb və ya yaralanıb. Həmçinin hesabatda qeyd olunub ki, hazırda 358 min yəmənli uşaq ağır xəstəliklərdən və ərzaq qıtlığından əziyyət çəkir. Bu, sizə satdıracağımız sonuncu xəbəridir. Ölkədə və dünyada baş verən ən mühüm hadisələr isə islamın səsi.info saytından izləyə bilərsiniz. Sağ olun, salamat qalın.